kardiografiya ultrasəs diagnostika metodu olub, ürəyin və onun qapaq aparatının struktur və funksional dəyişikliklərini öyrənir. Ekokardiografiyanın bir neçə növü vardır. Ən birinci geniş yayılmış, ən çox istifadə olunan metod transtorakal, yəni döş qəfəsi üzərindən aparılan ekokardiografiya müayinəsidir. Bu qeyri-invaziv, yəni damar daxilində müdaxilə olunmadan aparılan metod olduğu üçün aparılması sərfəli və asandır. Portativ, yəni daşınıla bilən aparatlar, cihazlar vasitəsilə bu müayinə hətta xəstənin yatağı başında da aparıla bilər. İkinci növ bu transezofageal ekokardiografiyadır. Yəni bu yarım invaziv metod sayılır. Yəni xəstənin qida borusuna xüsusi zond yer edilir, ucunda xüsusi kiçik datçik yerləşdirilir və qida borusuna daxil olunmaqla ürəyin ekokardiografik müayinəsi aparılır. Bu yalnız xəstəxana şəraitində və xüsusi göstəriş olduqda, məsələn, səyirici aritmiyada, bəzi qapaq xəstəliklərində bu müayinə aparılır. Digər ekokardiografiya növü isə damar daxili ultrasəs müayinəsidir. Bu artıq invaziv yoldur. Təbidir ki, yalnız xüsusi xəstəxana şəraitində, xüsusi təchizatlı laboratoriyada damar daxilində müdaxilə olunaraq aparılır və yenə də xüsusi göstərişlər olduqda bu müayinə icra olunur. Ürəyin Doppler müayinəsi əsasən qan dövranı sürətindən alınan ultrasəs siqnallarının analizidir. Bu, bizə qapaq aparatı ürəyin müəyyən qüsurları haqqında çox vacib informasiya verir. Bundan başqa toxuma dopplerografiyası vardır ki, bu da ürək toxumasından alınan səs dalğalarının analizidir. Bu, əsasən ürəyin yığılma qabiliyyətini, onun funksionallığını göstərən, qiymətləndirən bir metoddur. Ümumiyyətlə, ekokardiografiya müayinəsi xəstənin patologiyanın dərəcəsindən və görüntünün keyfiyyətindən asılı olaraq dəyişir. Əsasən 20-25 dəqiqə, lazım gəldikdən 45 dəqiqəyə qədər müddət uzana bilir.